Salam oyunsevərlər, salam əziz izləcilər. Yeni bir tükçəyəmə videosu ilə qarşınızdayam. Oyunumuz GTA 5 PS4 tükçə yamadır. Əvvəlcə sizə oyunun versiyasını göstərirəm. Oyunumuz, oyunumuz, oyunumuz 1.46 versiyadır. Baxın sürüm versiyası və həcmi isə 95 GB desək düzgün olar. Hazır oyunumuzu sizə göstərərəm. Oyunumuzu açıram və oyunumuzun dilinə baxırsınız. Daha sonra türkçə yarımçıq qurulumla keçəcəm. Hər addıma diqqətlə baxın. Bu qismləri təəssüf ki, sürətli keçmək olmur. Əsas ingilis səhvi yazıları görsəniz bəs edir. Oyunu tez bağlayacağam. Baxın ingilisdədir bağlayıram. Artıq ehtiyac yoxdur. Uyğunlamayı kapat. Və Golden Debug Settings Pack Installer və burada türkçəyəmə var. About 2200, 2222 və s. Bu faylı qurasınız və gözləyirsiniz qurağını. Qurağın Qurulum bitdi. İndi ise masa, masa üstünde, yani e, PS Store'un ekranına kaydırırsınız, bu kısımdan çıxırsınız. Burada böyle bir menü gəlir, yeni bir oyun formatı gəlir. Bu oyun formatını bir defa açırsınız. yama başlat. Ve gözləyirsiniz. Yükleme gedir. Ve bitti. Bu yazını gördükten sonra, PlayStation'ın yine an ekranına, yani PS Store'a kaydırırsız. Ve bu kısmı tam bağlamak lazımdır. Tamam bu kısmı tam, uygulamayı kapat. Uygulamayı bağladım. Daha sonra yeniden, Goal 10'e kaydırıp, Plugin Settings, Plugin Settings, Enable Plugins, Loader, filini klik edirik yeniden geri kaydırıq ve ana oyunumuzu başladırıq. Ve gördüğünüz kimi oyunumuz Türkçedir dostlar. Siz de bu şekilde oyunu grup oynayabilirsiniz. Türkçe faydını Discord kanalından indirebilirsiniz. E, 4 GB USB e, FAT vəziyyətində bir flaşka sizin işinizi görməyə yarayacaqdır. ıı FAT32 formatı ya da exFAT da USB flaşki format edin. Daha sonra mənim verəcəyim faylı flaşa atın. PlayStation-a taxın. Qalanı isə videoda gördünüz kimidir. Bu videodan bu qədər dostlar. Kanalı abunə olmağı, yorum yazmağı və videoları bəyənməyi unutmayın.